Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Sevda Yahyayevanın Misir səfəri zamanı başına iş gəlib. Sənətçi bu haqda ATV Magazin Onlarla proqramında danışıb. O bildirib ki, Misir piramidalarında klip çəkdirib, amma kadrları sildiriblər. Mülki geyimdə iki qadın yaxınlaşdı ki, nə edirsiniz? Əlimizdə icazə kağızı var idi, göstərdik. Amma dedilər ki, icazə keçmir. Nə çəkmisiniz, silin. İmkan vermədilər, hər şeyi sildirdilər. Kamera çəkən də əli deyib başqa kadrlarda sildi. Amma ruhdan düşmədim, gedib yenidən çəkdim. Onların acığına piramidalardan görüntülər də götürdüm. Qeyd edək ki, Sevda gəl mənə klipini Misirdə ekranlaşdırıb.